5000 Elxan müəllimə çatmadığına görə Elxan müəllim məni yarımçıq müqaviləmin vaxtı bitməmiş bu yataqdan çıxartdı. Təhqir eləyə məni qovdu. Yaşar müəllimi təkrar yığanda mənə cavabı oldu ki, xanım bir daha məni narahat eləməyin. Saatlarla gözləməyimə baxmayaraq Fədan müəllim məni qəbul eləmədi. Bu yatağı Elxan müəllim, az ki İnam Kərimovun arvadının dayısı, bu yatağa məni yerləşdirdi. Əlində çomaq, şəhid yoldaşından əmanət qalan 3 övladını böyütmək üçün bütün məşəqqətlərə dözən Azərbaycan qadını. Yay qış demədən əlinin qabarı, alnının təri ilə balalarına gün ağlayan Ağstafa sakini Orucova nazilə problemi ilə əlaqədar kanalımıza üst tutdu. İllərdir sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəhid xanımının əsas işi qoyunçuluq təsərrüfatıdır. Həyat yoldaşı şəhid olduqdan sonra ailədə maddi vəziyyəti daha da yaxşılaşdırmaq üçün təsərrüfat sahəsini genişləndirmək istəyir. Bunun üçün 2019-cu il 28 yanvarda ölkə başçısının vətəndaşlarla qəbulu zamanı görüşdə iştirak edərək İlham Əliyevə müraciət edib təsərrüfatının genişləndirilməsi üçün köməklik istəyir. Prezidentin göstərişi ilə şəhid xanımına dəstək olunması tapşırığı verilir. Və bu məsələnin həlli isə keçmiş Kənd Təsərrüfatı Naziri İnam Kərimovun həyat yoldaşının dayısı olan Elxan Musayevə tapşırılır ki, Nazilə xanım örüş sahəsi eyni zamanda yataqla təmin olunsun. Qeyd edək ki, Ceyrançöl adlanan ərazidə dövlətin balansında olan 15-dən çox ferma təsərrüfatı var və o yataqlardan biri də Nazilə xanıma təqdim olunur. Elə Nazilə xanımın problemləri də bundan sonra başlayır. Bir müddət sonra Nazilə xanım ərazi ilə bağlı müqavilə imzalanmasını istəyir və Elxan Musayevdən mənfi cavab alır. Lakin 6 oktyabr 2021-ci il tarixində Azərəqrar Dövlət İstehsalat və Emal Birliyi MMC-nin direktoru, sabiq nazir İnam Kərimovun dayısı oğlu olan Fəda Abbasovun göstərişi ilə Nazilə xanımla müqavilə imzalanır. Müqavilənin hüquq və öhdəliklərində göstərilir ki, birgə fəaliyyət predmetinə daxil olan fəaliyyət növünü həyata keçirilməsi üçün müvafiq torpaq və əmlak digər tərəfə ayrılır və maneəsiz istifadəsi təmin edilir. Beləliklə, yataq nömrə 4 örüş torpaq sahəsi ilə birlikdə qeyd olunan ərazi Orucova Nazilə Müzəffər qızının istifadəsinə verilir. Bir müddət sonra isə Elxan Musayev Nazilə xanımla görüşüb 5000 manat pul tələb edir. Əks halda ərazidən çıxarılmaqla hədələyir. Rüşvətlə razılaşmayan xanımın sözlərinə görə bir il müddətinə imzalanan müqaviləyə hüquq və öhdəlikləri kobud şəkildə pozulmaqla müddəti bitməmiş xitam verilib və şəhid xanımı ərazidən məcburi çıxarılıb. Bundan sonra 4 ildir ki, Nazilə xanımın döymədiyi dövlət orqanının qapısı qalmayıb. Amma nədənsə problemi öz həllini tapmır. Nazilə xanımın sözlərinə görə, ərazidə yerləşən digər dövlət yataqlarını 5, 8, 9, hətta 12 min rüşvət qarşılığında fermerlərə icarəyə verən Elxan Musayev vəzifədən uzaqlaşdırılsa da, öz çobanı Elman Abbasovun oğlu Kəmran Abbasovu yerinə təyin etdirməklə həmin əraziyə nəzarəti əlində saxlamağı bacarıb. Yaşanan konflikt səbəbindən 4 aydır ki, heyvanlarını nəzarət edə bilməyən sahibkar xanımın tələbi isə ölkə başçısının göstərişi ilə ona verilən ərazinin yenidən müqaviləsi uzadılaraq ixtiyarına keçməsi və əraziyə yerləşdirilən digər şəxslərin oradan uzaqlaşdırılmasıdır. Sahibkarlıq etdiyi illər ərzində az təminatlı ailələrə yardım edən, 44 günlük müharibə iştirakçılarından ikisini işlə təmin edən şəhid xanımı İnam Kərimovun dayısı oğlu olan Fəda Abbasovun qəbuluna düşmək üçün Ağstafadan Bakıya gəlsə də, nədənsə direktor problemi bildiyi və işdə olduğu halda Nazilə xanımı qəbul etmir. Şikayətçi qeyd edir ki, bugünə kimi müəyyən mənada problemlərinə köməklik göstərən Fəda Abbasov kənar şəxslərin təzyiqi ilə onu qəbul etmir və müqavilə müddətinin uzadılmasına sərəncam vermir. Burada da hansısa maraqların olduğunu deyən xanım son çarə ölkə başçısından kömək istəyir. Orucova Nazilə Müzəffər qızı. Mən Ağstafa rayonunda yaşayam, uzun illərdir qoyunçuluqla dolanıram. 3 uşağı tək başıma heyvandarlıqla saxlamışam. 2019-cu ildə cənab prezidentin qəbulunda olmuşam. Prezidentimizin iştirakı ilə mən
Axtafa rayon Ceyran çölündə yerləşən dövlət əmlakına Musayev Elxan Mehralı oğlu tərəfindən yerləşdirilmişəm. Qoyunlarımı gətir, heyvanlarımı gətirmək vaxtı olanda Elxan müəllimdən müqavilə tələb eləməyimə baxmayaraq Elxan müəllim dəfələrlə mövzudan yayınıbdır. Səbəbi də məndən rüşvət tələb eləməkdir. Məndən pul istəməkdir. Mənim də imkanım olmadığına görə mən Elxan müəllimə dedim, Elxan müəllim, mən pulu devlətimə keçirmək istəyirəm, mən sahibkaram. Və dəfələrlə müraciətimə baxmayaraq problem yarandıma, gətirdilər, başqa adam saldılar həmən o yerə, o yataqdan mən çıxarıldı. Onu da qeyd edim ki, 2021-ci ildə çox sağ olsun, mənim Fəda müəllimdən heç bir narazılığım yoxdur. Fəda müəllim nəhayət ki, bu işə son qoydu, mən yerləşdiyim yatağa məni müqavilə imzalandı. 20 hektar da torpaq sahəsi ayırdı. Torpaq sahəsinin ay hər il ödənişini, vergisini ödəyirəm, ancaq yatağın vergisini ödəyə bilmirəm. Səbəbi də Elxan müəllim dəfələrlə mənə mane olmağına görədir. İndi hal-hazırda işim alınmadığına görə müqavilənin müddətini uzada bilmədi, başqa müqaviləmin vaxtı tamam olmamış, başqa müqavilə mənə bağladılar. Elxan müəllimin tədbiri altında başqa yatağa, uçuq yatağa, yararsız yatağa mən deyir ki, get o yatağı özün düzəl, özün heyvanlarını orada saxla. Mən də vergi keçirdə bilərəm, mən devlətin əmlakını bərpa eləyə bilmərəm. O devlətə yığılan büdcə ilə də devlət əmlakı bərpa olunmalıdır. Və dəfələrlə yenə də Elxan müəllimə müraciət eləməyimə baxmayaraq, Elxan müəllim məni o yataqdan çıxartdı. Çıxartdı, mən üz tutdum, gəldim prezident administrasiyasında Kərəm müəllimin qəbulunda oldum. Kərəm müəllim icraçı göndərdi, Yaşar müəllimi göndərdi. Mənim iştirakimlə Ceyran çölündə həmən yataqlar baxış keçirildi. Qanunsuzluqları Yaşar müəllim özü gözümlə gördü və cavabında dedi ki, 2 ay müddətinə sizə cavab veriləcək. Yaşar müəllimi təkrar yığanda mənə cavabı oldu ki, xanım, bir daha məni narahat eləməyin. Mən çox məyus oldum, gəldim heyvanlarımın içinə. Hal-hazırda heyvanlarım ortalıqda qalıbdır. 4 aydır heyvanlarımın içinə gedə bilmirəm. Səbəbi də orada olan qanunsuzluqları götürə bilmirəm. Çox xahiş edirəm, hörmətli cənab prezidentimə üz tuturam, Mehriban xanıma üz tuturam, Kənd Təsərrüfat Naziri Məcnun müəllimə xahiş edirəm, bu müayinəni aradan qaldırasınız. Artıq adamlar, artıq şəxslər oradan çıxsın. Mən bir sahibkar xanım kimi devlətimə vergi keçirdim, devlətimin əmlakından heyvanımı sayını çoxaldım, artırım, dolanım. Məqsədim budur. Bu yatağı Elxan müəllim, az ki İnam Kərimovun arvadının dayısı, bu yatağa məni yerləşdirdi. 2021-ci ildə müqaviləmin əsasında, Fəda müəllim bağladığı müqavilənin əsasında. Mən müqaviləm olmağına baxmayaraq, Elxan müəllim mənim pulum 5000-im Elxan müəllimə çatmadığına görə Elxan müəllim məni yarımçıq müqaviləmin vaxtı bitməmiş bu yataqdan çıxartdı. Təhqir eləyə məni qovdu. Və mən ortalıqda qaldım, başqa yatağa üz tutdum. Başqa adamlar mənim heyvanlarımı saxladı. Məqsədim yenidən bu yatağa, hal-hazırda heyvanlarım bu yataqdadır. Bu yatağın ərazisində heyvan otarmışam mən. Hal-hazırda bu yataqdadır heyvanlarım. Məqsədim odur, bu yatağın müqaviləsi ikinci dəfə mənə uzadılsın, devlətimə vergimi ödəyim, heyvanımı saxlayayım. Sonda onu da qeyd etmək istəyirəm ki, 29-unda gəldim ki, Fəda müəllim müqaviləmin müddətini uzatsın.
katibəsi dedi ki, aşağıdan gəlib sizi qəbul edib, sizi dinləyəcəkdir. Saatlarla gözləməyimə baxmayaraq, Fədan müəllim məni qəbul eləmədi. Həsən müəllim qəbul elədi. Həsən müəllim dedi ki, Fədan müəllimlə probleminizi danışmışam, bilir, xəbərdardır. Mənə cavabı oldu ki, o yatağı mən Nazilə xanıma müqavilə bağlaya bilmərəm. Səbəbini soruşanda, dedim, mən özüm də bilmirəm səbəbini. Və kimə müraciət edeyim, kim bilir bu devlet yatağı niyə mavi verilmir? Səbəbi araşdırmaq lazımdır. Nəyə görə? Mən heç kimə, devletimdən başqa heç kimə rüşvət pul verə bilmərəm. Mənim o qədər imkanım yoxdur, ancaq ki, devletimin vergisini ödəyə bilərəm. Cənab prezidentimiz, təkrar sizdən bir də müraciət edirəm, xahiş edirəm. Məni bu yataqla təmin edib, heyvanlarımı orada bərpa edib saxlamağa köməklik göstərəsiniz. Hörmətli Məcnun müəllim, Axtafa rayonu Ceyran çölündə devlətin 15-dən artıq əmlakı var. Hası ki, o qonşuluğun tabiçiliyindədir. 15-dən artıq firması olan bir rayonun, safozun qoyunu niyə bir yatağa yığılıb, qışda, suyuqda, çöldə qalmalıdır? Niyə çöldə qalıbdır? Niyə məhz bir yatağın üstündə mübahisə gedir? O biri yataqların aqibəti nətərdir və o biri yataqlar icarəyə verilibdir. İcarəyə verilibsə onun vergiləri kimlərin cibinə gedir? Məcnun müəllim, çox sağ olun. İnanıram ki, haqq, ədalət öz yerini tapacaqdır. Mənim qoyunlarım da bunların içində suyuqda qalıbdır. Qırılan qırılıb, qalan qalıb, nə qədər küllü miqdarda mənə ziyan dəydi. Elxan İnamkərimov 5 ildə mənə nə qədər ziyan vurdular. İnanıram ki, ədalətli qərar çıxardarsınız. Sizə qurban olum, mən o yataqda heyvan saxlayanda Elxan müəllim yatağa gəldi. Yatağa gəldi, gördüm çobanlarla mənim bax bu əşyalarımı həmən o yataqdan götürdü, bağışlayın, üzr istəyirəm ifadəmə görə itin ayağının altına tulladı mənim bu əşyalarımı ki, sən bu yataqdan çıxmalısan, çıx cinə. Səbəbini soruşanda dedi, sən bu yatağın pulunu verməyibsən. Məndən 5000 pul istəyirdi Elxan müəllim. Mən də sonra nəyin edəsən? Mən də pul vermədim, pulu mən devlətə keçirdə bilərəm, ancaq devlətimə. Mən onunla müqavilə istəyəndə yayınırdı. Onunla da tam mən də gözümün suyunla ağlı-ağlı bərxanamı yığdım. Heyvanlarımı orada qoydum, çıxdım evimə gəldim. Şikayət elədim. Polisə bildirdim, məhkəməyə bildirdim, mənim işimə baxılmadı. Ona görə də üzümü sizə tutdum. Sizdən çox xahiş edirəm. Bu haqq, ədalət öz yerini tapsın. Mən heyvanlarımın içinə girdim. Çox sağ olun. Ümid edirik ki, Şəhid xanımının problemi lazımi qurumlar tərəfindən araşdırılıb, hüquqi qiymət verilməklə öz həllini tapacaq. Mövzu diqqətimizdədir.